Çatdıra bildim fikrimizi. Məsələn, sən mənə bir dənə salam verəndə mən bilirəm salamın içində nələr var. Sağ ol da deyəndə onun kimi. Hə? Bu adi bizim həyatımızda olan məsələlərdəndir. Mənə ustadlardan biri danışdı, dedi, bir nəfər zalimin böyüklərindən birini götürüb gətirmişlər böyük məraciələrdən birinin yanına. Hə, bu qədim məraciələrdən, müstəhidlərdən birinin yanına gətirmişlər. Deyir, o gətirən adam həmin o zalimi təqdim eləyirdi. Deyirdi ki, ağa, bu bir şəxsdir ki, bunun hələ bir dəfə də gecə namazı qəzaya getməyib. Deyir, o ağa özü də gülürdü, oturanlar da gülürdü, o adam özü də gülürdü, bu sözü deyən də gülürdü. Hamı bilirdi ki, deyirdi, yəni yalan deyirsən, biz də bilirik yalan deyirsən, sən özün də bilirsən, yalan deyirsən. O adam özü də bilir ki, sən onun adından yalan deyirsən. Bu heç bir dəfə möhür görməyib, onda qalmışdı ki, məsələn, hələ bunun gecə namazı. Yəni, insanlar büyünləri, cəmiyyət bir dərəcədədir, bir səviyyədədir, şuur bir formadadır. Hamı hamıya qarşı olan yaxşılığın, pisliyin əsasın, əhəmiyyətin və kötücün bilir nədədir. Yaxşı, birinin toyuna gedəndə də hamı bilir ki, filancası mənim toyuma məcburdur gəlib. Niyə toyuna getmişəm ona görə gəlib? Ya da dəvət eləmişəm, sabah küçədə görəndə üzü utanmasın deyib ben gəlib. Ki, hətta bəzən olur ki, filankəs sənə toya deməyib, deyir, yox, ay Allah atasını rəhmət eləsin, nə yaxşı deməyib. Bunlar da ona dəlildir ki, sən istəmirsən də onun toyuna gedəsən, məcbursan. Yaxşı, ya dəvət eləyib, ya indi səhv eləmsən, o vaxt toyuva dəvət eləmsən, indi məcbursan gedəsən. Bunların hamısı işlərdir ki, biz cəmiyyətdə bilirik, kötüyü nəyin üstündədir. Bunu demək istəyirəm. Yəni, bu işlərin heç birinin üstündə, içində ixlas yoxdur. Bunu biz hiss edirik. Bu adam doğrudan deyilə qəlbinin razılığından gəlib mən üçün bu işi görür, mübarək olsun deyir, ya Allah rəhmət eləsin deyir, ya nə isə məcbur qalıb gəlir. Bunu biz ayırt eləyə bilirik. Ən azı 50%-ımız ayırt eləyə bilir. Ən azı 50%-dən ayırt eləyə bilirik. İndi biz belə olan halda bizim Allaha nisbət elədiyimiz əməllərin hansı dərəcədə olmağın da məlumdur. Əgər mən bəndə, mənə verilən salamın dərəcəsin, onun keyfiyyət dərəcəsin anlaya bilirəmsə, mənim Allaha görə elədiyim iş görün Allah yanında nədir, nə dərəcədə məlumdur. Mən bu dərəcədə bilirəm ki, milyardlar il bundan qabaq Allah bilirdi ki, sən iki rəkət namaz qılanda o namazın keyfiyyəti nə dərəcədə olacaq? İxlaslı olacaq, ixlassız olacaq, qeybətlə qarışmış olacaq, böhtanla qarışmış olacaq, yalanla qarışmış olacaq, halal yeyib qılacaqsan, haram yeyib qılacaqsan, şübhəli yeyib qılacaqsan, qılandan sonra axşama qədər onu saxlaya biləcəksən, saxla. Bunun hamısının milyardlar il tarix icad olmamışdan qabaq Allah onu bilirdi. Buna əqidəmiz vardı, elədir, elədir. Madəm bu belə imişsə, onda mənim büyün qıldığım namazı Allah milyard il bundan qabaq bilirmiş. Ki o namaz ixlaslı olacaq, ixlassız olacaq. İndi baxın, onda qalmışdı büyün qıldığım namaz. Mən indi zöhrlə əsri qıldım, getdi Allah dərgahına. Əgər mən bir dərəcədə Allaha bəndiyəmsə, məni Allah adam hesab eləyib, mənim dalımca mələk göndərib və mələk mənim gözləyib, namazım qutarsın və götürüb aparıbsa, indi oradan qayıdıb qayıtmamağı da hələ məlumdur. Bildiniz də, o bəndə ki, onun namazından ötürü, ibadətindən ötürü Allah mələk ayırır, məmur ayırır və o gəlir onlar deyəcəm, bu yenə xoşbəxt bəndədir. Niyə? Bu Allahın yaratdığı insanların siyasindədir ki, Allah onun üçün mələk ayırıb. Təhkim eləyib ki, ged namaz qılır. Ay Allah, 60 ildir gətirirəm, biri də qəbul olmur. Deyir, sən ged gətirməyəndə ol, qəbulunda işin olmasın. O büyünləri bir dərəcədədir ki, dəyir ona nədir? Yəni, haqq edib, ləyaqəti var ki, ona bir dənə biz məmur ayıraq. İndi də hələ o ləyaqətə çatmayıb, bunun namazı qəbul deyir, o ayrı işdir. Biz kötüyündən kəsiririk, bir dənə birinin səhv olan kimi qutardı. Həşi, məsələn, səhv eləyib də. Biri, məsələn, bərtdən güləndə gördüm, də deyirəm, onu mən bərtdən güləndə gördüm, onun şeydir, də ona mən iqtidə eləmərəm, məsələn. Özə bizdə çox qəribədir, axı, pisi çox görürük, yaxşı görürük, yaxşını yox. Məsələn, birinin bir dənə səhvini görürük, 1000 dənə yaxşılığını görmürük. Ta onun 1000 dənə yaxşısını birin şot eləyək, ya 99-un bundan şot eləyək, 999-un. Yaxşılığı, bir dənə pisinə şot eləyək, bir dənə yaxşılığı qalsın ki, onu da əlimizdə əsas tutaq ki, məsələn, onun dalında namaz qılaq.
ya onu yaxşı adam bilək. O dərəcədə biz uyğunlaşdıra bilmirik. Min dənə şeydir. Görürsən, bu xanımlar daha çox bu işi görürlər. Görürsən, məsələn evdə də bir tərəvəzdən yatdan bir şey çorlanır, nəm xarab olacaq, yeməli olmaz. O tez ona bir duzdan yatdan vururlar, şorabı eləyirlər. Nə bilim, nəm ət bir balaca iylənib ona ədviyyatdan yatdan vururlar, yedizdirirlər, adama heç xəbərin də olmur. Deyirsən, nə datda ət idi məsələn. Nə bilim, paltar da cırılıb ona bir tikiş vururlar, məsələn, bir geyməli. Bütün maddi məsələlərimizin hamısını islah eləyib o istifadə olunmalı formaya gətirə bilirik biz, amma nəzərimizdə bir dənə Allahın bu boyda yaratdığı bəndə, bu boyda məxluq, bu boyda bəşər nə edəmirik? Onu islah eləməyə fikrimizdə eləyə bilmirik. Bilirsiniz niyə? O xanım o, məsələn, pomidoru, tərəvəzi, duzladı, elədi, turşu. Ondan sonra o əti elə elədi, ya o paltarı elə elədi. Niyə? Ondan ötürü zəhmət çəkib. O, onun yanında dəyərlidir. Bizim o Allahın mömin bəndəsi bizim nəzərimizdə o tərəvəz qədər, ya o misal vırdığımız paltar qədər də dəyəri yoxdur ki, ta biz onun nəzərimiz, o islah olunub, o yaxşıdır. Biz öz zehnimizi islah eləməliyik. Öz nəzərimizdə onu islah eləmirik, ona çeyləmirik. Həzrəti Musa, Firon cəryanını bilirsiniz. Həzrəti Musa gəldi Fironla biraz oyan buyan, sözləri düz gəlmədi. Musa qaçası oldu, Firon da bunun dalıcan gəldi, Nildən keçdi. Bilirsiniz də onu. Nil çayından Musa keçdi. Xəbərim vardı, adı keçdi o vaxt. Yaxçı. Firon amma neynədi? Qərq oldu. Firon qərq olanda axırda Allahı çağırdı. Düzdür, Allah qəbul eləmədi. İndi deyərsiniz, Allah niyə bu sözü dedi, amma özü qəbul eləmədi. Ondan qabaq bir dənə söz var. Neçə dəfə Musanı çağırdı Firon. Kömək istədi. Firon ona neynəmədi? Musa, Həzrəti Musa cavab vermədi. Onda ki, Allah çağırdı da onda faydası yox idi. Məsələ bitdi. Həzrəti Musa qəhrəman gedir Allahın məhzərinə. Salam cavabı yoxdur. İlahi cavabı yoxdur. Rəbbi cavabı yoxdur. Seyyidi cavabı yoxdur. Mövlaya cavabı yoxdur. Həzrəti Musa düşdü səcdiyə. Xərrə sücdədən başladı ağlamağa. Dur Musa. Birinci söz, Allah niyə mənim cavab vermirsən? Dedi, mənim bəndəm səni çağırdı, niyə ona cavab vermədim? Bəndədən məqsəd Firon idi, ha. Mənim bəndəm səni çağırdı, niyə cavab vermədin? And olsun Allah, Musa, səni çağırdığı kimi məni çağırsaydı, da Allahı çağıranda ağzı palçıqla dolmuşdu, yaxşı çağıranmırdı. Mən ona icabət eləyəcəkdim. Musa, bilirsən Firona niyə cavab vermədin? Niyə ona əhəmiyyət vermədin? Biz demirik çağırana cavab ver, biz demirik əl uzadana kömək elə, biz də sən Firondan o qədər əziyyət çəkmişdin, yadından çıxartmışdı ki, mən o bəndəni vücuda gətirib o boyda eləyənə qədər nə qədər əziyyət çəkirəm. Əl zəhmətin yox idi onda, əl əziyyətin yox idi onda. Ona görə özününki döyürdü, ona görə əhəmiyyət vermədin ona. Həzrəti Nuh deyirlər, kuzə qablar satırdı, saxsı qablar satırdı. Bir nəfər gəldi, dedi, bunu neçəyə verirsən? Dedi, 40 manata aldı, vurdu yerə sındırdı, pulun da verir. Bunu neçəyə verirsən? Dedi, 20 manata götürdü, pulun verdi, atdı yerə sındırdı. Nuhun dükkanının ya pulun verdi, yarısını sındırdı. İndi məsələn, adam da deyir, sındırsın da mənim pulumu alıram. Da, Nuh narahat oldu, dedi, niyə sındırırsan? Dedi, pulun verirəm. Dedi, nə olar pulun verəndə? Mən onu əziyyət çəkmişəm, pulun verəsən, aparım işlədəsən, əziyyət çəkməmişəm, sən mənim düzəltdicimi nə eləyəsən, zay eləyəsən. Dedi, Nuh qulağı bəri elə. Dedi, onda sən Allahın bu qədər düzəltdiyin niyə zay elədin, hamısını töydün cəhənnəmə, hamısını qoydun suyun altına. Bil ki, necə sən bu saxsı qabuğa bu qədər məhəbbətin var, pulun ala-ala, o öldürdücün bəndələrin hamısını Allah əziyyət çəkmişdi, ha? Baxın, indi biz görürsən, həmin o dediyimiz tərəvəzə, həmin o dediyimiz paltara bu dərəcədə qiymət veririk, yuyuruq, təmizləyirik, ütüləyirik, nəmləyirik, atmırıq, tullamırıq, niyə? Bunu biz zəhmət çəkə-çəkə çıxartmışıq ortalığa. Amma Allahın bir dənə mümin bəndəsi ki, Allahın yanında onun abırı var, Allahın yanında onun hörməti var, Allah onun canına and içib, Allah onu yaradında fəxr eləyib. Peyğəmbər deyir, فَاِنِّ اُبَاهِبِ كُمُ الْاُمَمْ يَوْمَ الْقِيَامَ Tənasəlu təksdür, Həzrət Peyğəmbər deyir ki, nəsl özü çoxaldın.
Mən qiyamətin günündə siz ümmətlə fəxr edəcəm. Bizlə Peyğəmbər fəxr edən halda biz bir nəfəri gözümüzün qabağında gətirib heyvandan, şeytandan, mənfurdan belə də nəzərə gəlməyəcək bir dərəcədə nəyirik, endiririk. Onu yüksəltməyə bu qədər əlimizdə şərait ola-ola, bu qədər əlimizdə imkan ola-ola yüksəltmək üçün heç çalışmırıq. Hətta bəzən mən görmüşəm, birinin barəsində danışıq gedəndə, onun müsbət şeylərini danışanda görsən, hətta insanlar ona tab eləyə bilmirlər, sözün içinə söz qatırlar. Ya amma deyirlər dalıcan, ya da sözün içinə söz qatırlar ki, bu tərif belə davam eləməsin. Və sənə ki, ziyanı yoxdur, o təriflənir də. Bu dərəcədə biz. Nədəndir? İxlasın olmamağındandır. İxlasın. Bəyən biz demirik lüqa Allaha çataq. Biz demirik ki, Allahın yanında hörmətli olaq. Biz demirik ki, Allahın məhzərində üzümüz açıq olsun. Biz demirik yaxşı insan olaq. İnsanı yaxşı insan eləyən yaxşılığa çəkənlərdən çəkənlərdir. Çəkməklidir. Biri də odur. Ən böyücü odur. İmam Sadiq ağa o ayənin barəsindəki və suqnahı ilə bələdin məyyitin biz o bulutları qovduq, apardıq ölmüş şəhərlərin üstünə. Bu ayənin təfsirində dedi filanı, o ki, o yağış deyir Allah Teala, o yağış 40 il bir dənə quraqlıq yerə yağış yağa, sənin əlinlə bir nəfər insan hidayət ola, ondan artıqdır. Ondan artıqdır. Ölü şəhərləri biz dilütdük bulutların məqsid nəticəsində, Allah demək istəyir ki, o ölü insanları biz bəndələrimizin əli ilə dirildik. Bir nəfər cahil bəndə, yolun azmış bəndə, nadam bəndə, başa düşməyən insan sənin əlində hidayət ola, bir vilayətə də 40 il rəhmət yağışı yağa. Sənin bu işin o 40 illik rəhmət yağışından Allah yanında əfsəldir. Madəm belədirsə, və niyə görə biz bir dənə bəhanə tapıb insanları nəzərimizdə nəyə bilmirik? Həzrəti Rəsulullah deyir ki, Əl-müminu miratul-mümin. Mümin müminin cüzcüsüdür. Hamımız eşitmişik bunu. Neçə dəfə bunu bir-birimizə demişik. Mömin möminin cüzcüsüdür. Amma haçan demişik, yumruqla vuranda demişik ki, mömin möminin cüzcüsüdür ha. Amma cüzcü heç vaxt adama yumruq atmayıb. Cüzcü heç vaxt adama demir pis adamsan. Cüzcü heç vaxt adamı məsələn yalanla tərifləmir. Cüzcü heç vaxt adamı böhtan atmır. Mən bir yerdə harasa bir ofis idi, nə idisə girmişdim. Gördüm orada həmin hədisin altından bir neçə dənə şey yazıblar. Cüzcünün xüsusiyyətləri. Belə ümumi şəkildə bildi ki, nəyi var olduğu kimi göstərir. Amma görək, mən mümin ki, sənin cüzcünəm, sən mənə baxanda nəyi var olduğu kimi göstərirəm, ya artırıram, ya azaldıram, ya ifrat edirəm, ya təfrit edirəm. Ya birini o qədər tərifləyirik bir dənə məqama, sonra əlimiz də çatmırıq, bu dala qaytarmağa ki, o döyürsən.